İctimai yerlərdə, xəstəxanadan kənarda, heç çəkilin kənara mən həkiməm deyə belə bir anlarınız oldu mu? Yəni məsəl üçün aeroportda, deyək ki, təyyarədə olsun və yaxud da tədbirlərdə kiminsə halı pisləşsin, o durumda təcili yardım gələnə qədər siz bir cərrah və yaxud da həkim olaraq öz yardımınızı göstərmiş olasınız. Belə bir neçə dəfə olub, bir neçə dəfə olub, o cümlədən təyyarədə olubdur. Və hətta təyyarədə bilirsiniz ki, anons verərlər ki, təyyarədə həkim varmı? Həmin anında qalxıb, gəlib şikayət olan bir adama yardımcı olmuş. Olub bir neçə dəfə olub. Xalq arasında, ictimaiyyət arasında, kütlə içərisində belə bir anlar olub mu ki, deyəsiniz ki, çəkilin kənara, mən həkiməm. Yəni, tutalım, kimisə halı xarab olub, təcili yardım gələnə qədər kimlərsə qışqırır, kimlərsə haray salır ki, aranızda həkim var, həkim lazımdır, həkim. Belə qışqıranda siz də belə cəsarətlə yaxanızı irəli çəkirsiniz və deyirsiniz ki, mən həkiməm, çəkilin kənara. Təbii ki, belə hallar olub. Belə deyək, olub ki, bir toy məclisində olmuş ki, məni tanıyan insanlar olub, dərhal özləri məni çağırıblar. Bəzən olub təyyarə ilə hansısa bir ölkəyə uçdum, bir dəfə belə bir hal rastlaşmışam ki, təyyarə belətçisi elan edir ki, həkim varmı? Təbii ki, dərhal həkim olduğum üçün getmişəm və lazımı yardımları eləmişik, şükürlər olsun, bir fəsad olmayıb. Bəli, elə olur, küçədə ola bilər, yaşadığım, daha doğrusu, səfərdə olduğum ölkədə ola bilər. Bununla bağlı bir fakt deyim. Türkiyədə olmuş bir hadisədir. İstanbul şəhərində Taksim deyilən bir məşhur bir yer var ki, izləyicilərdən çox oranı bilir, tanıyır. Orada əsnaf deyilən, yəni bir dönərçi orada işləyənin anidən mağaza sahiblərinə bəli, ticarətlə bəli, xırda ticarətlə məşğul olanları əsnaf deyirlər. Orada dönər bişirən dönər satanın biri anidən ürəyi dayanır və təsadüfən o anda da İstanbul'da, yəni o dövrdə də İstanbul'da böyük bir kardioloji toplantı olub ki, biz özümüz orada iştirak edirik. Təsadüfən İtalyan həkimlər qrupu Taksimə gəzməyə gəlmişmişdir. Bir neçə kardiyolog Taksimə gəzməyə gəlmişdir və dərhal müdaxilə eləyiblər. 20 dəqiqə yarım saat üzərində masaj eləyiblər, təcili yardım gəlib və o kasiyanı həyata qaytarıblar. Onun kimi təbii ki, yüzlərlə digər həmkar yoldaşlarımın başına gələn bir şeydir. Bəli, mənim də dəfələrlə olub, belə hallar olubdur. Bəs yaxşı ki, həkimliyinizi gizlətdiyiniz anlar olub. Sualımdakı məqsəd olur ki, bəzən olur ki, adamlar biləndə ki, siz həkimsiz başlayırlar. Məsəl üçün, məclisdəsiniz, yeri deyil də, siz o məclisin havasında, atmosferində dincəlmək istəyirsiniz və yaxud da tamamilə başqa bir məqsədiniz var, oradasınız da. Bəli. Amma yenə həmin mövzu ilə rastlaşırsan. Biləndə ki, həkimsiniz, artıq xəstəxanadan kənarda. Başlayırlar sizi sual atışa tutmağa, həkim ora mağrıyır, bura mağrıyır filan da. O durumları... İnanın səmiyyətimə, bu əminəm ki, həmkarlarımın mütləq deyil kardiyolog olsun, fərqli-fərqli sahələrdən olan həkimlərin bəlkə də hər gün rastlaşdığı bir mövzudur. Bilirsiniz, bir məclisdə olduğumuz zaman mümkün deyil. Yəni, məni tanımayan insanlar olsa belə, bir telefon zəngdə mütləq ki, demək olar ki, hər dəqiqə, hər saatlarda pasiyyətlərdən kimsə zəng eləyir və siz onu cavablandırmaq məcburiyyətindəsiniz. Çünki bizim telefonumuz 24 saat açıq qalmaq məcburiyyətindədir. Bəli, bilirlər həkim olduğumu. İnanın, bəli, mən də istəyirəm həmin anda hansısa bir ziyafətdə istirahat eləyəm, az da olsa bu gərginlikdən uzaq duram, amma sevə-sevə mən onu cavablandırmışam. Çünki ən azından bir pasiyentə, bir vətəndaşımıza verəcəyim bir istiqamət bəlkə də onun gələcəkdə həyatını qurtara bilər. Bəlkə də ona doğru bir istiqamət vermiş olursan, istər kardioloji olsun, istər başqa sahədə olsun. Mən həmişə bu sözü deyirəm ki, mütləq hər nəsildə bir həkim olması vacibdir. Məsələn, mənim ailə, daha doğrusu nəslimdə mütləq deyək ki, hər kəsin kardioloji bir problemi olsun. Uroloji problemi olur, cərrahi problemi olur, nevroloji problemi olur. Ən azından onlara doğru istiqamət və doğru adresə göndərmək özü böyük bir köməklikdir. Mən kardiologam, uroloji və yaxud nevrolojiyadan bəlli bir yerlərə qədər bilə bilərəm. Amma önəmi olan, yaxşı bir tanıdığın, dostun,
həmin sayının mütəxəssisini istiqamətləndirmək bunun özü böyük bir faydadır. Kütlə arasında, xəstəxanadan kənarda çəkilin, mən həkiməm deyəcəyiniz, belə dediyiniz bir durumlar, anlar oldu mu heç? Əslində... Bildiniz də nəyə nəzərdə tuturam? Yəni, ictimai yerlərdə, məclislərdə, toylarda, hansısa və yaxud kiminsə halı xarab olur, kiminsə vəziyyəti pisləşir və o anda hamı həkim istəyir. Və siz deyirsiniz ki, çəkilin, mən həkiməm, kömək edə bilərəm. Yox, təbii ki, məclisdə kənarda belə bir an xatırlamıram, təyyarədə bir dəfə olub, belə bir an, o da adi ümumi qan təzyiqi ilə bağlıydı, orada anons olunur, həkim varsa yaxınlaşır, ümumi bildiyimiz kimi uçuş zamanı təzyiq yüksələ bilir və s. Standart bir hal idi, insanın təzyiqi yüksəlmişdi, dərmanlar seçim olundu, verildi, qəbul edildi, belə bir xatırlayıram, amma hər hansı bir məclisdə toydu və s. Bir hadisə xatırlamıram. Bəs bunun tərsini amma bunun tərsini soruşsaq çox vaxtı çox vaxtı işdən kənar təbii ki dost tanışla və s. eləkəndə insan istəmir ki tibdən danışasan çox vaxt mən belə zarafatla deyirəm ki artıq axşamda biz həkim deyilik bitib mövzu çünki bəlkə də başqa sahədə olunsa bu qədər çox sual verilməz amma bizim sahədə kişilərin ən belə deyim aktual mövzusu cinsi mövzular olduğu üçün və bu da sahə bir hissəsi olduğu üçün mütləq sual verilir. Mütləq mövzuda sual verilir. Ən çox verilən suallar nədir? Çox vaxtı da ya bilməməzlikdən olur, ya da bir həvəsdir deyərdim olur. Sırf cinsi mövzularla bağlı. Bəzən olur, həqiqətən yorulursan. Yəni, deyirsən ki, peşman oldum həkim olduğumu bildirməyim. Mən oturmuşdum da rahat yarım saat oturacaqdım. Onu da tibdən danışacaq. Bir hadisə baş vermişdi. Bir dəfə biz Türkiyədə Cərrahpaşa Tibb Fakültəsində mən ixtisas almışam. Oranın da həyəti bir kampus kimidir. Elə, misal üçün bizim bir nömrəli klinik tibbi mərkəz Semaşka xəstəxanası kimi və ayrı-ayrı korpuslardan ibarətdir. Bir dəfə bir avtomobil qəzası baş verdi xəstəxananın həyətində. Avtomobil hərəkətində icazə var idi orada. Avtomobil qəzası baş verdi, 7 nəfərin üstünə çıxdı maşın, birinin ayağı sındı və s. Belə bir xoşa gəlməz an baş verdi. Yəni orada 3 dənə, 5 dənə xəstə varsa, ətrafda 20-30 tibb işçisi var idi. Tələbəsindən tutmuş tibb bacısına qədər, həkimindən tutmuş sanitarına qədər. Və bizim bir həkim yoldaş, türk vətəndaşı, orada içəri girib demişdi ki, kütləyə girib demişdi ki, çəkilin, mən həkiməm. O vaxtdan elə ağzımıza düşmüşdü. Məsəl üçün, kimsə qışqırır ki, həkim var aranızda, burada həkim var, siz də belə ürəklə, cəsarətlə deyirsiniz ki, çəkilin kənara, mən həkiməm. Çəkilin kənara demirik, təbii ki, ilk yardımı ağzımıza eləyir. Mən həkiməm dediyiniz anlar var. Var, əlbəttə ki, olubdur. Təyyarədə olub, ondan sonra fərqli avtotravmalarda olubdur ki, yəni istənilən yerdə lazım olub, yəni ilk yardım olaraq. Haray çəkirlər ki, həkim lazımdır, təcili yardıma qədər kiməsə kömək eləmək lazımdır və siz o anda təsadüfən oradasınız, kömək eləmiş olursunuz. Belə bir situasiyalar, belə anlar olub. Situasiyalar olur, vaxtdaşır. Burada sual çox doğru sualdır. Yəni, bir növ insanlığa yönəlmiş sualdır da. Burada həkimlikdən, peşədən daha çox siz insanlıq hissi nədirdir? Onu elə bir ki, test edirsiniz. Siz yox, onu... test. O hissi test edirsiniz ki, bu qarşıdakı insan indi insanlıq səviyyəsi nə qədərdir? Mən o bizə... bilmək istəyirəm ki, onun xalq arasında belə təsadüflərə rast gəlibdirmi görəsən həqiqətən də, yoxsa necə? Bir dəfə belə, bir neçə dəfə olub, indi həkim məsələn qonşuda tutaq ki, o təcili yardım hələ gələnə qədər bilirlər ki, filan yerdə filan kəs var. Gəldi bizə, qonşu qapını döydü, mən də dedim, nə olub? Dedi ki, uşaq özündən gedib tez ol kömək ilə. Ben de sözün açıqı çatımı yumuşdum. Elə bir səhər paltarlarımı giyindim, əlimə nə keçdi onu giymişəm, ben hiç bilmirəm. Bəlkə də qablar tay dəyişik olub, ondan sonra giydiyim kurtka da köhnə bir kurtka olub, başıma da nəsə keçirmişəm, bir səhər çatmışam ora. İndi qapını açdı, onun, uşağın nənəsi məni çağırmışdı, o bilirdi mən kiməm də, yəni müəyyən qabiliyyətim var, yəni məsələ işləmiş birisiyəm, ondan sonra nə isə bacarıram. Oğlu mənə baxdı, dedi, bu nədir gətirirsən?
Cavab vaxtlarınız idi yoxsa? Nisbətən cavab vaxtlarınız. Nənəsi də isən kənara uşaqda yüksək temperatur nəticəsində qıc olma tutmaları əmələ gəlib artıq onu iynə bu indi vurulmasa sonrası gec olacaq. Tədqiq yardımı hələ gəlib çatmayıb. Böyük risk altında indi hamısı yığıldı, dozaları təqiq o uşaq üçün seçilmək şərtindən. Çünki əvvəl mən 6-cı kursda işləmişdim. Başkəhər təhlili yardım xəstəxanasında orada uşaqları, o dozaları bilirdim. Dəqiq hansı üsulla vurulacaq. Vuruldu, uşaq özünə gəldi, ayıldı. Sonradan təhlili yardım gəldi. İndi gəldi o oğlu, uşağın atası da. Min dəfə üzr istər ki, doktor sən anlatma. Bayaq mən düzgün danışmadım, üzrlü hesab elədi. Siz gəldiniz, yardım elədim. Başa uşağımı siz həkimsiniz. Həyata qaytardı sən, amma mən bayaq bir də səhv elədim, mən bağışda. Onun özü də bir müsbət hissi də, xoş hissi ki, bəli, bu adam başa düşdü, anladısa artıq böyük şeydir. Anladı. Çox olub, elə hallar çox olur ki, məsələn, o sən, necə deyim, xəstəxanada deyilsən, xəstəxanadan kənardasan, sənə bir müraciət ol ki, bunu nə edək, nə tər edək və təcili hal yaranır, eləmək lazımdır. Eləməsən, olmaz ki, o insan artıq o məqamda itirilmək üzrədir. Sən eləməsən, o itə bilər, yox ola bilər. Təbii ki, ancaq acil situasiyalarda mümkündür. Hansı ki, orada həkim axtarırlar, amma həkim yoxdur. Bəli, əgər yardım olunacaq birisinə ehtiyac varsa, bu bizim borcumuzdur, kömək eləməliyik. İndiyə kimi bir-iki dəfə olub belə bir şeylər. Harada olub əsasən? İctimai yerlərdə olub, məsəl üçün, epilepsiyadan əziyyət çəkən birinin, məsəl üçün, yardımına ehtiyacı olub. Həkimliyinizi gizlətdiyiniz anlar olub mu? Burada bir məqam da ondan ibarətdir ki, qarşındakına yanlış bir şey deyə bilərsən, çünki təbii ki, əlimizdə çox bir vasitələr yoxdur, nə müayinə, nə instrumental metodlar və sənin sırf ixtisasına aid olmayan bir şeylər də ola bilər ki, orada, belə deyim, neqativ bir halla rastlaşa bilərsən. İstər o sənin qarşındakı insan sənin haqqında düşüncəsi, sənin hətta savadında belə şübhə eləyə bilər ki, filan kəs mənə düzgün yönləndirməmişdi. Ona görə yüz ölçüb biçmək lazımdır. Yəni, o suala cavab verəndə taktik siyasi yoldan o sualı düzgün mütəxəssisə ən azından yönləndirmə taktikalarından istifadə eləmək lazımdır.